Doğma legionerlər verilişinin bu dəfəki qonağı Şimali Makedoniyalı futbolçu Igor Mitrescu oldu. Mənim üçün Neftçi Azərbaycan futbolunun flagmanı və böyük klubu. Neftçinin böyük tarixi var. İndi Avropada belə klublar azdır. Veteran futbolçu indiyə qədər heç yerdə demədiyi faktı doğma legionerlər verilişində üzə çıxardı. Çox vaxt keçib. Bugün verilişinizdə ilk dəfə sizə bu barədə danışa bilərəm. Böyük ağa Hacıyev mənimlə danışdı. O ağır xəstəlikdən yenicə sağalmışdı. Və mənə dedi ki, gəl, İqor, qayıt, biz Avropa Ligasının qrup mərtələsinə düşməliyik. İqor Mitrescu ilə olan maraqlı söhbəti izləmək istəyirsinizsə, dekabrın 11-i, saat 13:00-da Neftçi TV-də doğma legionerlər verilişini izləməyi unutmayın.